lər. Düşmən ordusunun düşmən ordusunun necə qorxaq olduğu bir daha göz önündədir. Baxın indi əzər insanlar. Deməli baxın bu qandaldır, bu zəncirdir, bu da maşının sükanıdır. Bu nədir? Deməli düşmənlər ordumuzun qorxusundan öz şoförləri, sürücüləri qaçmasınlar deyə əskərlərini baxın bu şəkildə rula bağlayırlar ki, əsgər oradan qaçmasın. Və ikinci bir məqam nədir? Mən az əvvəl sizə dedim ki, bu qapıdan mən keçə bilməyəcəm niyə görə? Deməli bunlar bundan başqa nə edirlər? Qapını da içərədən kilidləyib, qapını içərədən kilidləyib. Sındırırlar ki, əskər əgər işdi birdən bu qandaldan qurtulsa, qaçasan, qapıdan çıxa bilməsin. Baxın, ordumuzdan bu insanlar bu şəkildə qorxur. Həm şoferin qapısını kilidləyib bağlayırlar, həm də Şoförlərini, sürücülərini baxın bu şəkildə bağlayırlar.